Çıkasın yaz. Usta gel yaz. Siz de benim kimi bacı ve kardeşlerinize kömök edə bilirsiniz. Evde kalın, sağlam kalın. Evde kalın, sağlam kalın. Siz de benim kimi böylere kulluk edin. Evde kal, sağlam kal. Evde kalak, sağlam yaşayak. Siz de benim kimi evde derslerinizle meşgul olun. Evde kalın, sağlam kalın. Qaydalara riayet edin, evde kalın, sağlam kalın. Biz birlikdə güclüyük. Evde kalın, vaxtınızı səmərəli keçirin. Möhtəhər sözünün mənası iki yüzlü və hiləgər insan deməkdir. Bu fikir doğrudur. Əziz uşaqlar, siz də mənim kimi evdə qalın və kitab oxuyun. Evdə qalın və sağlam qalın. Əziz uşaqlar, evdə qalın, amma təbiətin qulluğundan qalmayın.